Evvela salam. İsazadə Aytəkin, İsmail qızı, 1994-cü ildə doğulmuşam, Zaqatala rayonunda. Normal həyatım davam elədi. 2002-yə qədər, ikinci sinifdə oxuyana qədər yol qazası keçirdim. Kamaz markalı avtomobil vurdu, sinirlərimizə daldı. Dalağım partlamışdı, dalağımı çıxardılar, əməliyyat. Belə ondan sonra bildik ki, bədənimdə hissiyyat yoxdur. O gündən sonra yerimə qabiliyyətimi itirdim. Sonra belə həyata tutundum, uşaq olsam da çalışdım göstərməyim kiməsə acımı. Çünki həqiqətən ağlamaq istəmirdim. İstəmirdim ki, anam atam göz yaşımı görsün. Ağlayanda səssiz ağlamışam axşamlar. O da valideynlərimə görə, qardaşıma görə. Belə davam elədi ta ki 2009-a qədər. 2009-da qardaşımı itirdim. İntihar elədi. Özünü asaraq öldürdü. İtirdik ağır günlər. Çünki atam qardaşımdan sonra infarkt keçirdi. Yəni sirrini özündən apardı, belə deyim. Məncə, təbii ki, eləməyə dəyməz. Çünki mən heç vaxt dediyim kimi göstərməmişəm. Bəlkə ona görə ağlamamışam, ürəyimi boşaltmamışam. Bəlkə ondan belə irəli gəlib ki, addım atmışam. Planlaşdırdım. Həm peşman, həm bilmirəm o anda insan ağlına nə gəlir. Amma bildilər, yəni dərman vasitəsi ilə istədim onu eləyim. İçdim də hətta. O anda valideynlərimin səsi qulağıma gələndə sadəcə peşmançılıq hissi. Böyük, böyük peşmançılıq. Ondan sonra da utanırdım üzünə baxanda ki, o qədər acı çəkmiş ata-ananı mən, bir də mən yaşatdım onu. Yəni onu özümə heç bağışlaya bilmirəm, heç. Ki onları sadəcə pis olduğuma görə bildilər, apardılar həkimə, yudular qanımı falan. Ondan sonra yaxşı oldum şükür və onun peşmanlığı, ailəmə yaşatdığım o acı, qardaşım üçün, qardaşım kimi edənlər üçün həmişə bağışlanmaq deyirəm. Yəni özüm qarşıq fikirləşirəm ki, istər qardaşım da olsa intihar edən aciz insandır. Mən də olsa, o anda yəni aciz olmuşam ki, onu fikirləşmişəm. Yəni, edə biləcəyim odur mu? O qədər edəcək şey varkən, istər iş, idman, nə nəsə məşğul olub özünü daha da irəli aparmaq varkən, qorxularını yenmək, nə isə bacarmaq. İdman da elə bir şeydir. Qılınc oynatma deyə bir idman növü var əl arabasında. Başladım məşqlərə, yəni o qədər də gözləmirdim. Sadəcə məşğul olmaq istədim. Həm həyata tutunmaq istədim, çünki nə qədər evdə olacam, nə qədər valideynlərə bağlı olacam. İdmanlarım davam elədi, məşqlərim, yarışlarda olduq. Dünya üzrə 22-ci yerdəyəm, yəni lisenziya qazanma şansım var. Düzü ailə qurmağa da fikirləşmirdim, o qədər bağlanmışdım idmana ki, ancaq idman ailə düşünmürəm. Düzü şükür Allaha, o da mənim üçün gözəl bir şey oldu həyatımda. Yoldaşım da dəstəkləyir idmanımı. Arxamda dayanır ailəm olsun, yoldaşım olsun. Allahın verdiyi canı, əmanəti birinci növbədə özümüz ala bilmərik. Çünki əmanət axıra qədər. Birinci bu, əmanətə xəyanət etmək olmaz. Peşmançılığını sonradan çəkmək olmur, artıq olmuş olur. Bunun o tərəfi də var. Bu, əlbəttə ki, qonağıq bu dünyada. Nə qədər yaşayacağımız təbii ki, bəlli deyil. Amma əbədi dünya var. Orada əbədi yaşamaq var gözəllikdə. Məncə, cəhənnəm əzabında yanmaqdansa əbədi gözəllikdə yaşamaq yaxşıdır cənnətdə. Çünki həyat hər şeyə rəğmən yaşamağa dəyər.